28 il əvvəl paramparça olan bir ailə. Pis getdi yəni, hər kəsdən küsdü. İsraildən dayısının axtarışı üçün gələn sənəm niyə yoxa çıxdı? Əlaqə saxlayıb həmin adamlara bu hadisəni biz deməliyik. Sən axtarıram, o axtarışı yekunlaşdırdı. Kimsə onu qəbul eləmək istəmir. Mir Tofiqin bacısı Rəna və qardaşı Mir Sadıq ondan imtina mı edir? Çinarənin yoxa çıxmasından bir il ötəcək. Peşman oldu. Onlardan danışanda həmişə ağlayırdı, həmişə. Arzu və Dövlət niyə lənkərandadılar? Oradan mənimlə gitti Bakıya. Deyirdi, mən bir səhv eləmişəm. Bir ilin tamamında Çinarə ilə bağlı veriləcək o xəbər. Bir aydan sonra gəldilər, apardılar. Bütün etiraflar sən axtarıram da. Mən orada ölməsiydim. Öldü deyilən anasının axtarışına çıxdı. 16 yaşlı Səkinəmiz öldü deyilən anasını axtarır. Səkinənin atası niyə ona yalan danışıb? Atam istəmir, anamı görməyimi. Mətanət 16 il əvvəl niyə qızını atıb? Göndəriblər, harasa yerini də deməyiblər. Şok təfərrüatlar. Tərlan üçün studiyaya gələcək o qız kimdi? Onun etirafları hər kəsi şoka salacaq. Bugün saat 15:25-də Sən Axtarıram da.